Sen başı çatmır. Ona ne gözümün qabağında uşaq mı itəliyirsən? Güclə sakitləşdirmişəm uşağı. Oo, dəli olmuşsun sən? Ağlamasın da. Susun, bax başıma düşür təzə. Sus. Oo, bu da təzə xəbər. Uşaq ağlayar da. Başı çatmır sənin. Oo, dəli olmuşsun Ali sən? Sən niyə belə edirsən? Çox qəribə aparsan, hə, özlüyü. Az mən qorxuram, səndən. Nə yox? Eləmədim. Nə eləmədim? O, gözümlə görürüm uşağı itəli dil eləmədim. Necə eləmədim? Eləmədim, yox, mən... Nə eləmədim? Ay Gülşən, de görüm mən sənin oğlum qış verirsən sən. Heç nə ötü, heç nə olmayayım, heç nə olmayayım. Ay, ay Gülşən, ay Gülşən. Gülşən! Ne başına atmışlar? Ne soruşmuram senden ben? Ha? Ne şıkırırız birbirimizi? Az ben kırmıram, sen gelme baş çatmır. Söz soruşmuram, sen de cevap ver de bana. Ne olur? Az benden soruşmayın, ne olur? Bundan soruş. Soruş benden ki ne olur? Ne olur? Ne istiyorsun benden? Ben de demeyim benden efendim. Sen başıma ne isteyeceğim ben senden? Aa, güç değil bu, senin neyin var, ben senden ne isteyeyim? Oh, hep değilsen baş çatmır bunu. Ne olur da? Az işte girdim otağa, gündem uşağı böyle itelədi. Deyir ki, ben eləməmişim, ben eləməmişim, ne böyle eləyir, ne bileyim. Ben eləməmişim, ne olur da buna? Ben eləməmişim, ben eləməmişim, valla ben eləməmişim, ben eləməmişim. Uzun gecdiğimi baş çatmır ki, benim başı xəstədiyim o. Biz bunu həkimə aparıq, ey biz. Bu bir ara yaxşıydı, ne oldu gənə? Yuxu gördü. Bunlar nesillicə bilirlər, de Mustafa halından kağızı varamsın. Tamam Karla, ne dersin? Ne var ne? Sözüm var, de size. Eşidirəm. Təzə nə söyləmişsən? Yok, təzə iş ne yok. Onda məşğul eləmə. Ara, bir dəqiqə söz deyirəm axı mənim üstümdə. Hə, sözüm var, sözümü de de. Hə, var. Şeydir, nədir? Karla, mənim biraz pul lazım deyil. Əlim aşağıdır. Alim, pul hamıya lazımdır. İndi mən sənə neyə bilərəm? Borca lazım değil, borca istiyorum da, yani borç istiyorum da, kişi borcu, kaytaracağım mı? Başa düştüm he, benden niye istiyorsun? Göt kaynından al da. Yok, ben ona pul isteyen benim. Ona göre sen ağız açacağım da, yani ki kişi yana istiyorum, yani kaytaracağım. Alim, sen diyesin özü yakın istiyordun ha. Ne olmuş ya? Bayan, ne bir dəqiqə. Ne kadar lazımdı? Şey, heç. 6 cəmin. Ne kadar? 6 cəmin. Manatla ne? Yox, aşı. Gel bir dollarla iste. Yox, dollar neyin? Sen hakikaten başı xarabdır. Harda da hemen o kadar pul. Bank üstünde oturmuş ha mən. Qaytaracağım ya, maaşla belə... Aa, sen deyəsin başın qaşda ha. Ne? Geri gedi işinlə məşğul ol. 6000 ha. Baş çatmır ha bunun. Adlarım da kişi qoyulur. Cillərində 5 köpükləri yoxdur. Gülşen, ne olup sana? Ne şey ağlayırsan? Hiç ne böyle olur? Ha? Yaxşı dövürsen ha sen. Hiç özünde dövürsen ha sen. Ne olup sana de ben de bilim de. Ha? Ben.
Yaxşıyam. Yo, yaxşı dövürsən. Yaxşıyam. Görmürəm ki, yaxşı dövürsən. Anan gələ getdin, gəldin, halın dəyişdi. Dedə, dedə mən sənin qaynananam. Bu evdə yaşayırsan. Gəlinim sən, de mən də bilim. Hə? Yuşa, mənə bax. Ne saatçı olub orada, anan gildə. Hə? Ora gedib gələndən halın dəyişib, e? Heç nə də, heç olmuyub. Heç olmuyub. Oh, belə şey olar. Keç otur. Sən də gedmə bura gəl. Açın qulağınızı, mənə yaxşı-yaxşı qulaq asın. Elə eləyin ki, peşmançılıq olmasın. Yekə adamlarsınız, sizin dalınca qaçası halım yoxdur. Eşitdiniz məni. Özünüzü adam kimi aparın. Yaxşı, Güzar xala, biz elə eləyərik ki, söz-söhbət olmasın evdə. Səni səhər işə oyatmaq lazımdır, yoxsa özün durursan? Sən mən niyə oyatasın, hə? Bu dinlik sənsən, hə? Xəstəyəm, əlləm, gicəm mən. Özüm dura bilmirəm mən. Rasus da. Mən əşyalarımı hara yerləşdim? Gözdə, indi gələrəm. Mən balam, mən sənə başa düşürəm, biraz özü vələ aldı. Özümü ələ alım ama, hə? Özümü necə ələ alım, hə? Gələn kimi başlayır danışmağa, görürsən ağzın yumru. Bu durday nə vaxt keçəcək ki, bunu rədd edib çıxa bilmək. Tural, gəlib eşidəcək indi, sakit danış. Cəhənnəmə eşitsin. Elə istəyirəm ki, eşitsin, çıxıb rədd olub geçsin buradan. Ay, Tural, yaxşı da. Nə yaxşıyım ama, nə yaxşı? Otaqdan dəmir lə bu. Başa düşürsən mi nə deyir? Bax, mən sənə deyirəm, ha, mən onunla bir otaqda qalası deyiləm. Başa düşmədim, özüm üçün gətirmişəm onu, sən üçün gətirmişəm də. Abalam, nikahımız olacaq, ailən olacaq. Elə bilsən, mənim ondan xoşum gəl. Neyiniyim, ay, Turan, neyiniyim? Başqa yolum yoxdur. Nikah nədir, mama? Nikah təpəsində dəysin onun. Nikah, yox bir nikah. Bəsdir də, Turaldır, iyi ki oğlansan. Ailən olacaq o sənin. Nə ailə, mama, biz səninlə söz danışmışıq. Ailə nədir, mama? Nə mənə özümdən çıxardırsan? Kəs də səsimi. Sənin zibillərini çəkirəm mən. Bax, sənin zibillər, öz günahındır. Hə, çətinə düşən kimi də mənim zibillərimdir də. Vur başıma, vur. Yaxşı da, Tural. Necə o günah eləmsən, elə də arxasında dayanacaqsan. Eşitdin məni? Mama, mən sənə neçə dəfə deyəcəm ki, bu mənim günahım deyildi. Ay, balam, hə, mən inanıram. Bir dənə mən inanıram, sənin günahın deyildi. Elə ikimizin də günahıdır. Başımıza daş düşəydi. Bir şey olan kimi yaxşıdır da. Tural bunu elədi, Tural bunu elədi. Keçmişi bərəqləməyə nə var ki? Gəl, mən də sənin zir cibirlər vidim də. Təkət səsimi. Mən sənə deyirəm, sözümü də dedim. Mən onunla bir otaqda qalası deyiləm. Dinəm, nə sırtıq adamsan, vermişsən sinir o qabağa, belə kişi yəzin səhər qaldın evin ortasın, deyək. Nə danışırsan, sən? Bir nədə canıbı yaxşı qardın, hə? Yaxşı yazımdan söz çıxmadı ya, yoxsa qanun gedmişdi. Geyib hər şeyi kişiyə danışardım, məsələn gəlinliklə görüşməyib. Sən mənə deyirsən, amma özüm məndən də sırtıq adamsan, ha? Adam kimi danışala mənə. Danışmasam nə niyəsən? Kimsən, həsən? Ha, bilmirsən, mən kimim, ha? Bilmirəm. Deyib girim işin yana, ha? Deyib girim biləsən, ha? Kimim, ha? Başladı da yenə. Əlimdə bir balaca bir şey var. Gedib gəlib, hədə qorxu gəlirsən, mənə? Sən də başqa cür yazıqsan, ha? Yazıqsan sən, hələ onun dalında izlənmirsən. Ya da düz deyirsən, sənə hədə qorxu gəlmək lazımdır öyrədə. Deyib kişinin yanına gedəcəm, bir-birə şey danışacaq. Heç nəyə danışa bilməzsən. Niyə, elə danışaram ki, oynadı keçərəm.
He. Yaxşı yadım düşdü. Sən də özünü adam sayırsan. E kişisən. Pul istəyirsən gəl özün istə də. Nə giz-giz danışırsan ha? Alimi göndərmişsən üstümə indi də ki, pul verin. Bu da təzə çıxdı. Nə? Hə. Alim gəldi məndən pul istədi. Sən göndərmişsən də bilirəm. Nə danışsan, mənim xəbərim yoxdur ondan. Yaxşı, sənin xəbərin yoxdursa, onda bu alim bu cəsarəti harada tapır, gəlib məndən pul istəsin. Niyə yalan danışsın, dolamısınız həməni? Mənə qanmaz adamsan, deyirəm sən xəbərim yoxdur. Ha? Mən alimlə danışaram, nə qədər istəyib ki? 6000. Nə qədər, neyiniz ki o qədər pul? Sən də kefsən. Ged özündən soruşla, mən nə bilim neyiniyir? Axır ki bu evə gəlin gəldim. Dayım mənim evimdir buram. Tural getdi? Hı, işə getdi. Yaxşı. Sən mənə qızım bax. Hələ ki nigahınız yoxdur. Mən sizə ayrı otaq verə bilmərəm. Mənim yanımda qalacaqsan. Əşyalarını da ora yığarsan. Əslində, mən sənə üzük gətirmək istəyirdim. Nəsə, bu iş tez baş verdi, alınmadı. Məcbur belə oldu. Məcbur? Məcbur niyə? Gülzar xala, bu Turalın səhvi deyə mən... Xeyr, Turalın səhvi deyil. Hər şey Turalın boynuna yıxma. Sənin də səhvin var. Sən istəməsəydin, Tural sənə yaxın durmazdı, qızım. İndi mən bunları açıb artmaq istəmirəm. Keçmişdə qaldı. Bundan sonra elə eləyək ki, söz-söhbət olmasın. Sən də elə elə ki, Tural səni istəsin. Turalı özündən çıxaracaq, hərəkətlər eləmə. İşitim. Ay, sağ ol. Dediyim kimi, nigaha qədər məndən bir otaqda qalacaqsın. Yaxşı. Sabah gedib nigaha ərzə verərik. Axşam Tural gəlsin, danışarıq. Ali! Hə? Sən şnelin qutardın, onu indi dilənçiliyə eləyirsən, hə? Nə? Başa düşmədim, nə dilənçiliyə? Hə? Başa düşmədim? Salım sənə təfimin altına başı salın. Ha, sən xoş yüz göstərəndə adam boynuna çıxırsan, ha? Bəs daha gic-gic hərəkətlər elədin, ha? O sən nə danışsan, nə başa düşməmişsən, nə deyirsən, nə gic-gic hərəkət? Mən nə eləmişəm, mən? Mən işlə eləməmişəm axı. Sən istəf edəmişəm, GBS kimlə istəyək istəmə, hə? Demişəm, deməmişəm, hə? Xəyal haram tulasıdır sən ondan gəyib pul istəyirsən, hə? Nə xəyal? Kim deyil onu sənə? Nə fərqi var kim deyil? Sən kimsən gəyib mənim adımdan pul istəyirsən? Bir dəqiqə deyəm, mən sənin adımdan heç kimdən pul istəməmişəm. Alim, sənin üzvə xoş baxıram, ha, mən deyəsən, ha? Davud, sən düz başa düşməmişsən, heç səhv başa düşmüşsən sən. Sən mənim canım, qoy çıxım gedim işimə, gücüm deyən, işim qalıb mənim tökülür. Nə iş alır, iş zad yoxdur. Niyə? Sən daha burada işləmirsən, bildin? Qovuram sən işdən. Mən... Davud... Ay, qız, düzü deyirsən. İnansam, başım sakit, əsəblərim sakit, oturmuşam. Ay, sağ ol. Mən sonra zəng eləyərim sənə, yaxşı. Kumar! Ay, can, gözəl xalam. Kimdən danışırsın? Heç kimdən rəfiqəmlə danışırdım. Mənə bax, ay, söz soruşacağım səndən. Hə? Nəniyə nədimsən? Nəniyə heç nə deməmişəm ki? Necə heç nə deməmişsən? Arvat mənə şikayət edir. Cavab qaytarım sən ona. Yox, ay xala, yəqin nəyəsə səhv başa düşüb. Mən heç vaxt o məndən böyüdüm, ona heç vaxt cavab vermərəm axı. Xumar, bilirsən ki, o bizim evin böyüyüdür, nənəmizdir. Biraz danışıqlı hərəkətlər və fikir ver. Yaxşı, ay xala, narahat olma. Necə desəsə elə də eləyərəm. Evdəkilərlə də xoş rəftar elə. Mən bundan başqa səndən heç nə istəmirəm.
Yaxşı? Başsızda. Bana mən sənə arxayınım ha. Narad. Parka getmezsin. Ben neyim? Parka getmezsin mi? Başa düşme, ben neyim? Parka parmalıyam seni. Özü biraz sakit oyna, sesin başıma düşüyor. Ben parka istiyorum. Sana dedim axı biraz sakit, başım ağrıyor. Tam beri oyna. Ne inirsiniz? Heç yakarı xala. Vakif parka getmək istəyirdi. Mən də dedim ki, axşam atan gəlsin, hamımız bir yerdə gedərik. Nənə, o mənim üstümə qışqırdı. Nənə qurban olsun sənə. Mənim gözəl balam. Axşam ata gələr, aparar sizi gəzməyə. İndi sən get, get, get aşağıda oyna, yaxşı? Get oyna. Mən də Nərmin bacı ilə bir balaca söhbətim var. Get, get nənə qurban. Nərmin, sən neynəmək istəyirsən? Tarixə, neynəyəcəm? Hər halda uşaq inanmayacaqsınız da, yəni ağlına gələni danışır. Axı, mən səndən bir quran söz danışdım. Bu yazıq uşaq sənə əmanətdir. Ondan düzgün rəftar elə. Tahira xala, niyə inanmaq istəmirsiniz? Mən onun üstünə qışqırmamışam. Uşaqdır da, min dənə şey danışa bilər. Sənə axırıncı dəfə deyirəm. Bir də o uşaqın xətrinə dəysən, məcbur olacam sənlə başqa cür danışım. Eşitdin məni? Nənəsi ayrı bezdirib, nəvəsi ayrı bezdirib. Bəs sən tanıyırsan mamı, ha? Kimdənsə danışıb, edib, bəlkə yaxınlarından sənin xəbərin var. Mama. Mama, sən nənəmi mən? Ha? Eşitmirsən bayaqdan məni? Ha, eşidirəm. Səbirəni fikirləşirdim. Mama, deyirəm ki, bəlkə yaxından filan sən tanıyarsan, sənin yanında kimdənsə danışıb, yerin bilirsən, yurdun bilirsən, heç olmasa gedim qapısında dikəlim, soruşum ki, bir qızı görmüsən yoxsa yox? Yox, yoxdur Tural, onun bizdən başqa heç kimi yox idi burada. Heç əziyyət çəkmə. Axtarmadı. Nə vaxtsa üzə çıxacaq. Mama, bu nə danışıqdır? Qız itib. Ya, sən belə rahatlıqla deyirsən ki... Nə deyim, Tural, özü çıxıb gedib. O, bizlə sağollaşmamış. Özü getdi. Hə,
sağollaşmayıp diye biz de onun kimi rəftar eləməliyik. Sən niye başa düşmürsən, he mama? Bu kız bizle bir yerde kalıp bizim məsuliyyətimizdendir. Başa düşürsən, he? Ona bir şey olsa biz cevap verməliyik. Onun için olmayayım. Olmayacak da. Bir sənlə var mama. Ben başa düştüm her şeyi. Ne? Səbinə bu evden gitmenin tek günahkarı varsa o da sensin. Ağa, bu pahalıq seyleyim üzünü. Ha? Ağız hamısı eləyir də. Hamısı eləmiş ki güya. Hamısı bir-birini oxşur ağız burunlarına bak. Hamısı eynidir. Vay, vay, vay. Sən uş keyfin kökdür. Səmaya üçün darıxmışam düzdür. Amma yaxşı oldu Səmaya evdən getməyi. Nəşin? Ev biraz genişləndi də. Səmaya bir əmsi üstünə qalırdı. Ona görə demirəm sən də. Deyirəm, yenə adam azaldı da evdə də. Fikirsiz də getsəydiniz, mənim keyfim kökələrdi. Nədir? Mənim getməyimi istəyirsən? Zöhrə Sultan. O da biz otururuz burada da. Ev alsın, aparsın səni. Nə oturacaqsın yanında? Sən heç narahat olma. Az qalıb. Ərim ev alacaq, maşın da alacaq. Ha, onu da görəcəm sizi, Diyan. Az qalıb. Az qalıb. Gedəcəm, gəlməyəcəm, dala da baxmayacaq. Alim. Nə olub sən, Alim? Salamın harada qaldı? Salam vaxtıdır. Biz nəyə vaxtıdır? Arzu. Hə, nədir, çay verim, yemək verim. Yox, yox, yemək nədir? Dur, yığış. Geldi. Ah! Ev almışsan Ali, ha? Hara gedirin? Cehenneme. Cehenneme giden özüne yoldaş axtarar. Dur, yoldaşı tek koyma. Yan görüm sen de, ha? Hara gedirin, ada? Harda kalıncım, hara gedirin? Şimdi bir yer tapıp kalarım da, hara gidin. Bir yer tapabilmeliyiz, vabşi küçelerde kalarım. Aa. Dur. Ay, o bu ne danışır? Kardeşim beni işten kovdu. Akşam da yəqin ki gəlib evdən də qovacaq. Ona görə də nə yaxşı deyirə bu başdan özümüz çax. Dur, dur, dur. Yenə mən oldum günahkar, hə? Neynədim axı mən günahkar oldum? Səndən də mənim bütün günahlar. Sən eləmədin, hə? Səmayəni bu evə gətirməsəydin, Səbinə bu evdən getməyəcəkdi. Heç getmək fikri də yox idi mama. Niyə elə deyirsən? Turab, sən görmürsən mən nə haldayam, mən də ürəyim yanır, mən də onu fikirləşirəm. Niyə belə danışırsan məndən? Sən onu fikirləşsəydin də bu dəqiqə belə rahat oturmazdım ama. Allah bir o qızın başına nə iş gəlib, nə zəng çatır, nə bir adam var ki gedim yaxasından tutum deyim ki, bəs görmürsən, görməmirsən bir xəbər ver mənə. Bəsdir, Tural, bəsdir. Mama, düz deyirəm də, mama, düz deyirəm. Bunun atası da orada narahatdır. Bir adam da yoxdur ki, mən gedim onun yaxasından tutum öyrənim ki, bu qızı görmüsən. Hardadır? Mən də bunu harada tapım, mama, hə? Hardan tapım mən bu qızı? Hə? Tural, mən bilirəm. Nəyə bilirsən? Fərbinən apardı. Necə onu qovdu? Başa düşmədim. Nə danışırsan, nəsə? Qovdu da qovdu, qovdu. Qovmaq necə olur? Dedi ki, səni işdən qovuram. Oh. Dur, yığış da, nə gözləyirsən? Ay, mama. Ay, mama, bir sözdür, necə onu qovdu? Adam,
Neyle misin? Yakın ne söylemişsen ki kovur da seni. Ha, daha belə deyirlər de. Elbette yadı oğluyam axı. Heç ne eləməmişəm, heç ne. Ne cənədə heç ne eləməmişəm? Durduğun yerdə qovdu səni. Elə laf durduğum yerdə qovdu. Ha? Geldi dedi ki, qovuram səni. Bax Arzu, deyirəm sənə. Getmirsən özün bil, mən gedirəm. Sən qal. Dur git. Dur. Arzu elə sən də get. Qoşular və çıxın gedin evdən. Get deyəndə mən gedirəm, ha? Gedirəm mən. Ha. Ya Arzu yazıb. Köçəcək mənlə küçələrə soyuqda. Sonra xəstələnəcək. Sonra gəl bə. Sən hara gedirsən ki? Ha, ay mama bir... Nə mama? Nə mama? Zəhri var mama, kör mama. Asə mən davda da bundan sonra heç nə deyə bilmərəm. Otur. Otur mənlə bir yerdə divanda. Ömür boyu baxaq seriala. Bu çıxarsız qəlfədir, heç nə girir. Ay mama, sənin oğlun nə demək istəyir, hə? Bu nə prinsipdə aparır bu məbərimdən? Nə istəyir bu bizdən? Qudurub ey sənin oğlun. Mənim bir kəlməmə məddi. Deyərəm onun özünə atarlar bayraq. Qöllə tülyarsan, bildin? Hünərim var bir dənə sözü, hünərim var. Hə nədir? Bir dənə iş tapmışdı, onu da burnumuzdan gətirdi. Nə istəyir də məbərimdən sənin oğlunda? Nə istəyir? Nəfsiniz qoymur, biz yaşayaq. Bütün nəfsinizi tökürsünüz bizim üstümüzə. Eyb yoxdur, Allah mənim ərimə elə iş yetirsin. Elə və şey yetirsin ki, sizin ağzınız açıla qalsın. Yəni, eyb yoxdur. Ümid elə. Ay, ay. O qiriyyət sahibi də örsənlər. Allah bilir, eyni eyniyir. Hər kimsə əməlinə görə verir. Tərlan, nə darsan sən? Tərlan, Tərlan, ana baba, sən nə danışırsan, nə deyirsən? Ana, mən Səbinəni gördüm. Sən Səbinəni harada gördün? Harada gördün Səbinəni sən, hə? Tural, deyən. Sən Səbinəni yuxuda görmüşsən, hə? Yuxuda görüb bu Səbinəni. Yuxuda görüb. Mama, sən deyən görüm. Tez elə mənə danış, görüm, harada görmüşsən. Kim aparıb? Dedin aparıblar. Kim aparıb? Səbinəni kim aparıb? Ay, Tural, Səbinəni yuxuda gördü. Görüb ki, qızı aparırlar. Mama, deyən görüm. Kim aparıb? Sakitləşmədi, görüm kim aparıb? Səbinəni harada gördün? Axırıncı dəfə harada gördün Səbinəni? Mən Səbinə üçün darıxdım. Sən darıxmağı da deyəcəm, darıxmaq qalır, ə? Deyirəm, harada gördün? Kimdən gördün? Kim aparıb onu? Qırma uşağınızdan, keç mirəm. Tərlan, mən balam. Sən qalx yuxarı, get kitabımı oxu. Mən də indi gəlirəm. Mama, yuxarı nədir mama? Get. Mama, niyə göndərdin uşağı? Deyir, görmüşəm. Harada görüb, kimdən görüb? Deyir, kimsə aparıb, bəlkə qaçırdıblar qızı. Ay, Tural, sakit ol. Tural, qurban ol. Uşaqdı da, yuxuda görüb də. Görüb ki, Səbinəni aparırlar. Uşaqdı, sən ona niyə inanırsan? Məzələr o mənə. Görmür mənim vəziyyətimi ki, mən bütün gün o qızı axtarmışam. Atası bir yandan. Yani sen çatma. Sakin. Ne olur Gülsar hala, ne söz danışırdınız, ben gelen kimi sustunuz. Ay kızım yok, ne söz danışırıq, sen de ki. Ben geleni ne Səbinə deymir gözümə. Onu soruşacaktım. Ya sən nə var, nə? Sən nə var, gözlə dəydi, dəymədi. Ay Tural, bəsdir də. Qız nə soruşur, adam kimi söz soruşur da. İmkan ver, sözümü deyim. Bəsdir də. Yoxdur, Səbinə çıxıb gedib, qızım. Yoxdur. Hara gedib ki, o hara gedə bilər ki? Ya harasa gedib, siz də bilmirsiniz də. Bağışda da. Bağışda. Sənə də açot verməliyik bu evdə. Nə qışqırırsan, nə söz soruşdum da? Yaxşı eləyirəm, qışqırıram. Nəyə görə gedəcək, sənə görə gedib də? Tural, bəsdir də, Tural. Adam olun da, bezdirməyin adamı, nə olub?
mən yığmasam heç bunu yadına da düşmürəm. Onsuz səndən əl çəkən deyiləm. Al, sən söz başlaşmırsan. Demədim mənə zəng eləmə, ha? Dedin, amma mənası yoxdur. Mən səni görüşmək istəyirəm. Həndi yenə başlayacaqsan ki, qalmışam ortalıqda, hə? Mənə etdir, hə? Az ağlından çıxartıyorlar, elə şey olmayacaq. Niyə də, niyə? Bu qədər asandır sən üçün bir qadını ortada qoymaq. Sənə görə qururumu tapdaladım, hə mən? Eləməzdin. Sənə görə mən də pis vəziyyətə qaldım Vaqif müəllimin yanında. Bir də səninlə görüşüb özüm almaq istəmirəm. Görə mən pis vəziyyətə qalmadım. Evdə bilirsən mənə necə baxırlar. Biabır olmuşam sənə görə mən. Amma mənim heç kim vecimə deyil. Yenə də mən səni seçdim. Ayrı seçməzdim. Ged öz həyatını yaşa. Mən sənə bəyəm demişdim mənə arxayın o. Hə? Hədi bir də bir səhv eləmişik də. Qutardı da. Yadından çıxart getsin. Heç nə qutarmadı Davud. Məndən istifadə edib mənə belə ata bilməyəcəksən. Ailəvi istəyirdinsə mənlə görüşməyə niyə gəlirdin? Kimlə danışırsan sən? Könüllü. Az almaqsın sən məni. Bir də mənə zəng vurma, yığışdır. Bildin? Davud. Alo. Ver bura telefonu. Burax. Deyirəm ki, sənə telefonu ver mənə. Sənə dedim ki, qarışma mənim həyatıma. Ləman. Nə düşümsən onun dalıyca? Sənə dəxli yoxdur. Dedim ki, qarışma mənim həyatıma. Ay qız, mən bu evdə yer tapa bilməyəcəm də belə çıxın, hə? Səndən qaçıb gizlənməyə. Nə istəyirsən, nə düşmüsən dalımıza? Nə istəyirsən sən məndən? Söhbət eləmək istəyirəm. Mən bura gələndən 2 dəqiqə tək qala bilmədik ki, sözümü deyim sənə. Niyə tək qalmalıyıqdın? Niyə tək qalmalıyıq? Mən baş sala bilərsən, hə? İstəmirəm də mən səndən tək qalmalıyıq. Sözünü de, çıx git. Gülzar xala deyir ki, o ilə bir otaqda qalmalıyam. Niyə? Mən Gülzar xalaya gəlmişəm. Ya sənə? Mən ayrı otaq istəyirəm. Mama sənə hər şey baş saldı, hə? Xahiş edirəm, çıx git. Başa saldı başa salmağına. Hə, yaxşı, buna da dözürəm. Amma sabah gedib bir yaxşı ərizə yazırıq. Nə ərizə nə lazımdır ki? Başa düşmədim. Nə nikah üçün? Yəni nə tələsirik ki? Necə nə tələsirik? Mən bilirəm əgər sənin ümidi qalsa bu gün sabah deyib məni yola verəcəksən. Lazım deyil bu işin üstünə düşməyə lazımdır. Yaxşı da yaxşı. Sən Allah sabah olsun bir şey fikirləşərəm mən. Tural, sən doğrudan bilmirsən sənin hardadır, hara gedib. Yəni əlaqən yoxdur ki onunla. Səmay, mən sənə nə dilin də başa salım, hə? Neçə dəfə deyəcəm bunu ki, bilmirəm hara gedib. Sən gəldin, onu çıxdı, getdi. Səbəbin amma bilirəm. Məni sevir də elə sən. Qoşub qaçır və bunun ben. Sən ona rahat olma, mən əlimdən gələn hər şeyi edəcəm ki, sən onu unudasan. Mən çoxdan da gözləyirəm bu. Səmə, neysən sən? Evdə cəmaat var, ayıb deyə, yəni bu nə hərəkət deyirsən? Bilirəm də cəmaat var, ona görə deyirəm ki, bizə ayrı otaq versinlər, mən... Yoxdur otaq. Otaq filan yoxdur. Tural, niyə belə edirsən, mən münasibəti düzəltməyə çalışıram. Mən amma münasibət filan düzəltmək istəmirəm. Sən niyə bura gəlmirsən, bilirsən. Sən bura məcbur göndərilmirsən. Yer vidə bil. Biləcəm. Sənin də həyatında yerimi biləcəm. Evdə də yerimi biləcəm. Yaman, qurban olum, sən neynirsən, özünə gəl. Mən özümdəyəm. Sənə dedim ki, qarışma mənim həyatıma. Ay, axmaq. Nə istəyirsən sən Davuddan? Dedim, ax, sənə dəxli yoxdur. Bax, Yaman. Mən sənə demişdim ki, Davuddan uzaqdır, düzdür. Eşitmədin ki məni. Bax, indi mən səndən neyniyim? Qovdun da onu istəmək evdən. Niyə narahatsan ki?
Narahat olmaz qalıb, rədd olub gedəcəm burdan. Amma Davud məndən belə istifadə eləyib ata bilməyəcək. Necə yəni, istifadə eləyib? Ləma? Ləma, yoxsa siz? Nədir? Sənlə icazə almalıydın? Ay, Ləma, sən gör, özünü... Sən gör özünü hansı vəziyyətə salmışsan. Xəstə sənsən. Dəyər də Davuda. Gör bunu mənə kim deyir də? Heç olmasa mənim ərim yoxdur. Sən olmuşdu. Başa düşmədim, nə demək istəyirsən ki? Nə demək istəyirəm? Kimirsə bilirik də sən xəyalına olan münasibətivi. Ərin ola-ola onunla eşq yaşayırsan. Ləman, mən elə bilirdim ki, mənim vəziyyətimi səndən yaxşı bilən yoxdur. Sən axı bilirsən ki, onlar mənim həyatımı məhv eləyiblər, bədbəxt eləyiblər. Mən burada türmədəyəm, sən ki bunu yaxşı bilirsən. Mən də söz vermişdim ki, Tarənin qızını bədbəxt eləyəcəm. Nədir mən bədbəxt olum, onlar xoşbəxt? Heç vaxt. Onda mənə nə istəyirsən? Niyə imkan vermirsən yaşayım? Mən də sən kimi bədbəxt olum? Yox, mən Davuddan əl çəkən deyiləm, könül.